Azərbaycan Milli Paralimpiya Komitəsinin bəcə idman növü üzrə seçmə komandasının üzvləri Xorvatiyada keçirilən Interkontinental Challenger çempionatında uğurla çıxış ediblər. Paralimpikçilərimiz lisenziya turnirini 3 medallla başa vurublar. Sona Ağayeva həlliyici qarşılaşmada Portuqaliyalı Anna Kareyanı məğlub edərək fəxri kürsünün ən yüksək pilləsinə qalxıb Finalda Ukraynalı Artyom Kalenko'nu üstəlayan Bəhruz Mirzayev də qızıl medal əldə edib. Orxan Kərimov isə bürünc medal uğrunda qarşılaşmada Çexiyalı Jozef Zapkaya qalib gəlib. Qeyd etdik ki, yarış Paris 2024 Yay Paralimpiya Oyunlarına lisenziya xalları qazandırır.